Salam, hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsi Yenibakı yaşayış kompleksində 7 mərtəbəli binanın 7-ci mərtəbəsində ümumi sahəsi 38.5 kvadrat olan 2 otaqlı düzəlmə yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili sizə tanış edirəm. Gördüyünüz kimi bura həm dəhlizdir. Burada mətbəx şkafı yığılmışdır. Burada xaladelik üçün bir nəzərdə tutulub. Gördüyünüz kimi girişdə sağ tərəfdə sanitar qovşaq. Gördüyünüz kimi sol tərəfdə yataq otağıdır. Yer laminatdır. Burası mənzilin zalıdır. Mənzilin baxışı parkadır, gördüyünüz kimi. Binada qaz, su, işıq daimidir. Mənzilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.